Hər vaxtınız xeyir olsun sevimli kanalının sevimli tamaşaçıları. Okey, oyunu və kino öz axarı ilə davam edir. Növbə 10-cu rubrikasındadır. Və bu həftəki nömrə 1 qonağımız, kimboks üzrə dəfələrlə dünya və Avropa çempionatının qalibi, əməkdar idman ustası, əməkdar məşqçi və sərhəd qoşunlarının zabiti Fuad Zeynalov bizim qonağımızdır. Xoş gəlmisiniz Fuad. Sağ olun. Okey verilişinə xoş gördük sizi. Necəsiniz? Sağ olun. Yaxşıyam, rahatam. Fuad, bilirsiniz də bu günlər biz həm söhbət olacağıq, həm də PlayStation oynayacağıq. Ümumiyyətlə PlayStation-a marağın necədir? Düz əslində orada effektli zərbələr var, amma mənim marağım olmayıb heç vaxt. Yəni hər bir kəsin nəyisə marağı olur. Mənim bu oyunlara marağım olmayıb. İlk dəfə də oynayacağıq. Məncə maraqlı olur. Verilişdən qabaq Fuadla həm söhbət oldum, o bildirdi ki, PlayStation ümumiyyətlə indi nə qədər oynamayıb. Bu günlər OK verilişində ilk dəfə olaraq Fuad PlayStation oynayacaq. Görək nə olur Fuad oyunun axırında. Ucuzmağı da sevmirəm. Ucuzmağı da sevmirsin. Görək axır nə olur. Yaxşı olur inşallah. Axır inşallah yaxşı olar. Əziz dostlar, bu günləri biz Parlament prospektində yerləşən onlayn klubdayıq. Bu günləri mən Fuadla PlayStation 4-də Mortal Kombat XL oyununu oynayacağam. Başlaya bilərik Fuad. Başlayaq, mən hazır. Artıq sərbəst olmağa keçə bilərik. Sərbəst olaq, oyunçuları seçək. Deməli Fuad, burada birinci növbədə biz oyunçuları seçəcəyik. Məkan fərqi yoxdur. Yaxşı döyüşçü istənilən məkanda döyüşə bilər, düzdür? Əlbəttə ki, döyüşçü fərqi yoxdur. Əsas olur döyüş. Onda elə bizim üçün də fərqi yoxdur, əsas olur döyüş olur. Döyüşdən qabaq bunlar bir-birlərində meydan oxuyurlar. Əslində yarışlarda da belə, peşəkar döyüşlərdə də belədir. Aha. Yəni döyüşdən qabaq idmançılar bir-birinə sərt sözlər, marani psixoloji təsirlər. Olub ki, məsələn, Fuad, siz rəqibinizə oyundan qabaq təsir eləyəsiniz ona. Məndə olub, yəni baxışlarla biz təsir edirik əslində, amma şov göstərən idmançılar var ki, indi şov göstərən də var, ciddi eləyən də, indi bizim bu mentalitetdə biraz uyğun olmasa da, yəni biz onu çox eləmirik, çox şov yəni göstərmirik. Amma əslində peşəkar döyüşlərdə, xaricdə, bütün dünya arenasında, bəli, bir-birinə sərt sözlər, bir-birinə təhqir də demək olar, biraz təhqir, ki, yəni biraz qızışdırıcı, yəni qızışdırırlar, qıraqdan da biraz qızışdırırlar ki, döyüş maraqlı olsun, sərt geçsin, zərbələr sərt olsun. Ondan doğrudan da döyüş qızğın gedir və o auditoriyada maraqlı gəlir. Mən söhbət edirəm. Mən biraz başım söhbətə qarışdı, maşallah. Bizən ayaq zərbələrindən xoşum gəlir, hə, Fuad? Döyüşdə əsasən ayaq zərbələrinə istifadə edirsən, yoxsa əl? Əslində döyüşdə mən əl zərbələrinə üstünlük verirəm. Mənim döyüşlərimə elə baxan hər bir kəs, yəni onu gözə çarpır ki, mən əl zərbələri ilə döyüşün aqibatını həll edirəm. Amma ayaq zərbələri də rəqibi aldatmaq üçün, həm döyüşün effektli göstərmək üçün, həm xala görə, yəni ayaq zərbələrinə yüksək xal verilir. Amma əl zərbəsi döyüşün müqəddəratını həll edir. Birinci raundun qalibi sizsiz, Skorpion. Mən xoşlayıram da qalib gəlir. Artıq ikinci raunda başlayaq. Biraz uşaqlığınıza qayıtmaq istəyirəm. Məsələn, uşaq vaxtı sizə sual veriləndə, böyüyəndə kim olmaq istəyirsiniz, nəçə olmaq istəyirsiniz? Siz bu suallara nə cavab verirdiniz? Mən 8 yaşından idmandayam. 8 yaşından idmandasınız? Bəli, idmanla məşğul oluram. Və mən dünya çempionu olacam deyəndə, hamı da biraz gülünc səslənirdi, bəli, gülünc görsənirdi. Fiziki cəhətdə çox zəif olmuşam. Həm arıq olmuşam, çəkim az olub, həm fiziki cəhətdə zəif olduğumdan hamı o mənim o fikir səsləndirməyimi biraz gülməli, yəni biraz bəli, yəni qeyri-ciddi qarşılayırdılar. Amma yəni vaxt hər şeyi göstərir. Və 8 yaşımdan başladım idmana. İdmanı Aikido idman növü ilə məşğul olmuşam. Aha, birinci Aikido. Qarakəmər, bəli, birinci dan idman ustası olmuşam 15 yaşında. Sonra bir dəfə məktəbdə, məktəb illərində bir uşaqla desək bir dalaşdım, bir güləşdim və mən bu Aikido fəndlərindən nəsə istifadə edəmədim. Yəni, o günah idman növündə yox, günahı özümdə görürəm. Yəni, istifadə edə bilmədiyimdən mən döyüldüm demək olar ki. Mən də adlı sanlı, yəni doğrudan da bir böyük bir nəticə idi, 15 yaşında qara kəmər birinci dan ustası. Mənə belə pis təsir elədi və mən həmin günü o idmandan uzaqlaşıb, keçdim döyüş növünə. Uşaqlarında idman növü ilə məşğul oldum. Yəni, bu kickboksa yaxındır, burada sadəcə yəni güləş fəndlərində əlavə olunur. Və bir neçə illər oyuna məşğul oldum. Respublika çempionu adını qazandım kişilərdə 18 yaşında. Və bir neçə beynəlxalq yarışlarının qalibi oldum. Və sırf kickboksa yaxınlaşdım, kickboksa başladım. Respublika çempionu, Avropa çempionu 2007-ci ildən başladım böyük dünya arenalarında çıxış eləməyə. 2008-də dünya kubokunun sahibi, iki dəfə Ukraynada
2009'da İspanya'da, Madrid'de dünya şampiyonu adını kazandım. Macaristan'da, Yunanistan'da, Amerika'da, İtalya'da, yani tədirdə hər il medalların sayı artdı və bununla da həm peşəkar baxımdan da, yəni həm insan peşəkarlaşır, yarışlar gördükcə, nəticələr çoxaldıqca, döyüşlər gördükcə. Və son yarışım da Sərhədçi İdman Olimpiya Mərkəzində oldu, bu yaxınlarda. Və dünya kəmərinə, dünya kəməri uğrunda döyüşüm oldu Gürcü İdmançısıyla, Georgi Qımadze ilə. Və mən ikinci raundda söz vermişdim ki, nokautla başa vuradığım döyüşü və elə də oldu. Yenə də əl zərbələri ilə rəqibi sarsıtdım və qalib gəldim. Və çox sevindim. Biraz da oyunumuza qayda, Fuad. Burada qızğın oyun gedir. Bayağıdan deyirsən, iki dəfə də oynayıram, amma üç dəfə oynayana oxşamırsan, maşallah. Hesabımız 2-1-dir. Hoppa! Qəşən... Qəşən... Allah... Maşallah, yaman tutdurmuşsan ha o zərbəni. Allah, Fuad. Maşallah. Qəşən, iki dəfədən pis deyil ha, artıq hesab 3-1-dir. Allah. Xoşma gəldi deyəsən. Ola bilər, yəqin bundan sonra gəlib oynasın PlayStation. Arada olar. Ümumiyyətlə, insan gərək həyatını biraz maraqlı, rəngarəngli, mənalı keçirsin. Yəni, həmişə eyni işlərdən məşğul olanda biraz bezdirici gəlir. Dəniz kənarına getməyə xoşlayıram, arada musiqi zümzümə eləməyə xoşlayıram, xalq mahnılarını deyək ki... Hobbim var mı? Elə dediklərimdir, yəni musiqi... Mahnı oxumaq. Mahnı oxumaq, biraz rahatlaşıram, sakitləşirəm. Dəniz kənarına gedib dənizi seyr eləmək, təmiz hava almaq. İdmanla məşğul olduğun var, yəqin ki, hər hansı bir işlə məşğul olmuşsunuz. Əlbəttə, mən 17 yaşımda ikən gənc yaşlarımın işləməyə başlamışam. İndi yəni kimi yadımdadır, bizim məktəbdə oxuyan sinif yoldaşlarım qartopu oynayanda mən zəng edirlər ki, biz qartopu oynayır, sən də gəl. Mən böyük qurzavik maşınlara daşıyırdım. Qarlı havada, soyuq havada. Karxanada daşıyırdım. Fəhlə işləmişəm. Yəni, çox adam kənardan baxanda hamıya çox asan gəlir. İndiki vəziyyətdə görürlər. Elə bilə hər şey birdən-birə hazır gəlib çıxmışam bu vəziyyətə. Amma mən çox ağır, çətin, keçmə-keçli yollardan gəlmişim. Nəyin ki, mənim çox adamlar. Yəni, çox, elə demək olar ki, bütün böyük adamlar, dağ adamlar, əksəriyyəti çox ağır yollardan gəlib, çətin yollardan keçiblər. Mən fəhlə işləmişəm 17 yaşımdaykən. Sonra əsgəriyə getdim, zabit kimi ön xəttə xidmət elədim. 2009-un ortalarında dünya çempionu olduqdan sonra mən Sərhəd qoşunlarına dəvət aldım. Sərhədçi İdman Olimpiya Mərkəzi açılışına, yəni bizdə idmançıları ora cəlb edirlər, məşqçiləri, yaxşı nəticə vermiş idmançıları. Və onlardan biri də mən oldum. Demək olar ki, birincilərdən mən oldum. Və çox sağ ol deyirəm ki, yəni Sərhəd qoşunların rəhbərliyindən ki, məni və bir neçə mənim kimi yəni idmançıları ora yəni cəlb elədilər və işlə təmin elədilər. Mən həm idmançı kimi, həm məşqçi kimi fəaliyyət göstərirəm. Bildiyiniz kimi, yəni 150-yə yaxın idmançı yetişdirirəm. Yəni gələcək əsgər yetişdirirəm 5 yaşından yuxarı. Yəni, tələbələrim, yəni, bugünkü günümüzə siz böyük bir çətinliklərdən keçirsiniz, böyük çətinliklər yaşayıb gəlmişsiniz. Hər gün iki dəfə məşq edirdim, hər axşam və gün orta fəhləşdirdim tikintidə. Yəni, çox, yəni, o gücü mən haradan tapırdım, indi fikirləşəndə, inanırsınız, mənim tüklərim biz-biz olur ki, mən necə o gücü tapırdım ki, həm iki dəfə məşq edirdim, səhər axşam, və eyni zamanda da gün ortada fəhləşdirdim. Yəni, o inandırıcı olmasa da, yəni bu belə idi. Hər hansısa bir uğuru əldə eləmək üçün böyük çətinliklərdən hazır olmaq lazımdır, böyük çətinliklərdən keçmək lazımdır. Onun marağı da elə ondadır ki, o çətinliklərdən gəlib yaxşı bir vəziyyətə çıxırsan və ona da qədrini bilirsən ki, yəni pis günləri heç vaxt insan gərək yaddan çıxarmasın, unutmasın, bəli. Fuad, indi bizi izləyən tamaşaçılar var ki, artıq onlarda da kimboksa bir həvəs yaranır, kimboksla məşğul olmaq istəyirlər və siz də eyni zamanda da məşqçi işləyirsiniz. Onlara indi maraqlıdır, hara gəlməlidirlər, neçə yaşından gəlməlidirlər, hara müraciət eləməlidirlər. İstəyirəm, bu haqda məlumat verəsiniz. 5 yaşından yuxarı oğlan və qızları qəbul edirik, edirəm. Sərhədçi İdman Olimpiya Mərkəzində 1-3-5-ci günlər saat 17:00-da və 18:30-da iki qrupa məşqlərimiz davam edir, saat yarım, saat yarım. Və cüt günlər, 2-4-6-cı günlər saat 18:30-da məşqimiz başlayır. Dünya Məktəbinin idman kompleksində Ayna Sultanovda yerləşir, Əlişir Naxçıvanın küçəsində. Və ora gəlib müraciət edə bilərlər və məşqlərimizə qatıla bilərlər. Mən hər zaman öz valideynlərimlə söhbətimdə də bildirirəm ki, uşaqların məşqə gəlməyi
istər 5 yaşından, istər 10-15, fərq etməz. Yəni, məşqə gəlməyə ən əsas bunun çempionluğu deyil. Ən əsas o uşağın o qrupada, o uşaqların içərisində formalaşmalıdır. O uşaq ən azından bir kişi kimi, insan şəxsiyyət kimi formalaşır. Ən azından danışıqla fikir verir, hərəkətlərlə fikir verir. Yəni, psixoloji formalaşır. Ümumiyyətlə, hər tərəfli o uşaq formalaşır. Gələcəkdə də hərbi xidmətə demək olar ki, hazır əsgər yetişir. Gələcək əsgər, ölkəyə bir əsgər yararlı yetişir. Bir şəxs yetişir. Yararlı bir şəxs yetişir. Biraz da Fuad, döyüşə qaydaq. Qaydaq, mən biraz, mən bu randı doldum, biraz rahat danışam. Yenə bu sevdiyiniz zərbədən də istifadə edirsiniz. Bu randı desə olmasa mən qalib gəlin. Qoşun Fuad, elə bil. A. Qoşun Fuad, o randı da siz uddunuz. Məsəl, 4-1 olub artıq. Maşallah, siz heç birinci dəfə oynayana oxşamırsınız, ha. Qəşin, bu randı mən nəhayət ki uddum, 4-2. Fuad, istəyirəm danışasınız bu qazandığınız uğurları kimə borclusunuz? Bütün qazandığım uğurlara görə, yəni şablon söz olmasın, valideynlərimə borcluyam. Ona görə ki, anam mənim çox əziyyətimi çəkib. Atam da, əlbəttə ki, atam evimizin ağsaqqalıdır, atam başçımızdır. Bütün onun məsləhətlərinlə biz həmişə həyatımızı qurmuşuq, istər mən, istər qardaşlarım. Amma ananın əziyyəti çox böyük olur və bütün yarışlarda, yarışa hazırlıq müddətində, bütün əziyyətimdə yəni anam həmişə mənə dayaq durub, həmişə yanımda olub, ağrılarla səhərə qədər yatmayan, anam yanımda səhərə qədər yatmayıb, kompres qoyub, buz qoyub, dərman verib, nə qədər eləmişəm, geçsin, yatsın. Və döyüşlərimdə də keçirdiyi həyəcanları da bilirəm ki, necə həyəcanlar keçirib, təcili yardımda gəlib, prisubda tutub, özünü çox pis hiss eləyib. Yəni, ana kimi çox böyük əziyyəti olub və mən bütün bu uğurlarımda qazandım, həm işdə, həm idmanda qazandığım uğurlarıma görə öz anama çox dərin təşəkkürümü bildirirəm ki, yaxşı ki, o var. Ana mənim hər şeyimdir və mən buradan anama öz salamımı göndərirəm. Öpürəm onu. Burada yoxdur, İranda müalicəsi ilə bağlı İrana gedib. Mən buradan ona salamlarımı göndərirəm və Allah şəfa versin. Sağ özünü gümrah, rahat qayıtsın, gəlsin yanınıza. İnşallah. Yalnızca. Biz də fürsətdən istifadə edib təşəkkürümüzü bildiririk və Allah şəfa versin. İnşallah sağ-salamat, sağlam formada vətənə qayıdar. Biraz da qayıdaq yenə oyunumuza. Olar, Fuad? Qayıdaq, nəsə xoşuma gəldi mən. Biraz oynayaq, biraz söhbət edək. Qoşun, takıda nəsə yaxşı başlayın. Oho! Hoppa! Hoppa! Ya, xoşuma gəldi. Ara bir xəncər çaxır, skorpiyon. Oy, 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 oy. Ona zərbə edin, ona da elə axır. Takıda, can, ci, can! Arada oynamaq lazımdır, deyəmə? Doğrudan bütün əsəblərim sahibdəşdir. Yenə əzərbələri. Ay Allah! Bu roundunda qalibsiz, 5-2. Qalib gəlmək mənim işimdir. Qalib gəlmək mənim işimdir. Qalib gəlmək sizin ikinizdir. Həmin o süper zərbədən gəldi. Vay, dədə. Mən belə şey görməmişim. Xəşil oldu ya bu. 20 ildir vuruşsam, mənə belə şey görməmişim. Ən yaxda qalan döyüşü hansı olub? Mənim ən yaxda qalan döyüşüm, demək 2009-cu ildə İspaniyada final döyüşüm olub, dünya çempionatında final döyüşüm. İran idmançısı, erməni mənşəli İran idmançısı olub. Zədə almışdım burnumdan, burnum ayağımda sınmışdı yarım final döyüşümdə və əslində birinci raunddan uzurdum, ikinci raundun axırlarına yaxın özümü toparladım ki, bu döyüşü yəni, bitirin, yəni udmalıyam, yoxsa yəni, uduza bilərdim. Doğrudan uduzmağa yaxın gedirdim, uduzmağa doğru gedirdim. Aha. Və ikinci raundun sonları mən nokautla qalib gəldim və dünya çempionu ilk dəfə olaraq dünya çempionu adını qazandım. Aha. Və çox sevindici halıdır ki, əslində həm dünya çempionu olmağım, həm erməni idmançı üzərində də qalib gəlməyəm və çox iki tərəfli bəli, sevinç hissi yaradırdı. Əla. Hansı yarış, hansı döyüş sizin gülüşlə yadınızda qalıb? Olur mu belə bir şey? Gülməli hadisə olmasa da, indi mən o hadisəyə gülürəm. Mən döyüşdən çıxmışam və heç nə yadımda olmayıb. Yəni, haradayam? Nə bilim, kimlə döyüşmüşəm, hansı tərəfdəyəm, kimlə, heç nə yadımda olmuyor. O qədər ağır zərbə almışam ki, indi yadıma düşür, gülürəm öz-özümə. Amma əslində, ağlamalıdır, gülürəm. Həmin o yarışda siz qalib olmuşdunuz. Bələ, elə o, dedim o, zədə, burnundan zədə almışdım. 2009-cu ildə. Yarın final döyüşümdə Maldivan idmançısına vuruşmuşam, çox güclü rəqib.
Çıxmışam, heç nə yadımda deyil. Aparıblar hamama, çinmişam, adımı da bilmirəm ki, nədir. O dərəcədə elə bir vəziyyətə düşmüşəm ki, döyüşdə olur da, yəni o stresdən. İndi mən o hadisə mənim yadıma düşür. Yəni deyirlər mən gülmək gəlir ki, yəni gör nə vəziyyətdə. Hansı vəziyyətdə düşmüşəm? Bu raundda mən istəyirəm qalib gəlim ki, sonuncu raundda intriqa qalsın. Mən elə bildim rahat qələbə qazanacağam, amma görürəm çox çətin keçdi bu oyun mənə. Sanki təcrübəmdən istifadə edirəm də hər bir halda. Yəni döyüşü təcrübəmdən istifadə edərək qalib gəlməyə çalışıram, görə nə göstərir. Onu zor qeyd elə. O nə idi o? Hopla. Allah bizim bugünkü. Təbrik edirəm Fuad, qalib gəldin. Siz də oradan da qalib gəlməyi sevirsiniz, məğlub olmağı sevmirsiniz. Bu gün nədir? Hər bir insan məğlub olmağı bacarmalıdır. Amma sevmirəm məğlub olmağı. Həmişə mən də sevmirəm, amma mən bəzən məcbur oluram artıq ki, başqa variant yoxdur. Güclü rəqiblərlə oynayıramsa mən daha burada necə qalib gələ bilərəm? Bir daha təbrik edirəm Fuad sizi. Sağ olun. Mən də sizə təşəkkür edirəm ki, bizi idmançıları tanımış idmançılar çağırırsınız, tanıtırırsınız xalqa. Onlar da bizi tanıyırlar, şəxsi həyatımızda maraqlı olan anları yəni bilirlər və mən də sizə və sizin rəhbərinizə özlərinin təşəkkürümü bildirirəm ki, siz bizi sayırsınız, çağırırsınız. Çox sağ olun. Təşəkkür edirəm, bizim borcumuzdur. Əziz dostlar, verilişimiz burada sona çatdı. Görüşmə ümidi ilə, sağ olun. Sağ olun.